Milli Cəbhə Partiyası yanında fəaliyyət göstərən İctimai Fikir Akademiyası narkomaniyaya qarşı mübarizə mövzusunda tədbir keçirib. Tədbirdə Milli Cəbhə Partiyasının sədri deputat Razi Nurullayev, Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşı Bəxtiyar Abbaszadə, Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri Mehriban Zeynalova, Regional Sosial Təşəbbüslərə Dəstək İctimai Birliyinin sədri Emil Maqalov, Polisə Dəstək İctimai Birliyinin sədri Şəmsəddin Əliyev, Milli Cəbhə Partiyası sədrinin birinci muavini Rafiq Daşdəmirli və digərlər iştirak ediblər. Tədbiri Milli Cəbhə Partiyasının sədr muavini Ehtiram Mehdiyev açıb. O, İctimai Fikir Akademiyasının fəaliyyəti və mövzu ilə bağlı qısa məlumat verdikdən sonra sözü ekspertlərə verib. İctimai Fikir Akademiyası Milli Cəbhə Partiyası nəzdində fəaliyyət göstərən beyin mərkəzidir, bir platformadır. Biz platforma vasitəsilə ölkəmizdə və dünyada baş verən ən mühüm hadisələri ekspertlərlə birgə müzakirə edir və cəmiyyətə çatdırır. Bəxtiyar Abbaszadə çıxışında bildirib ki, narkomaniya dövlətin, cəmiyyətin və hər bir fərdin təhlükəsizliyinə ciddi təhdidlərdən biridir və bunun üçün də bugün dövlət tərəfindən narkomaniyaya qarşı ciddi mübarizə aparılır. Məhz buna görə də ölkəmizin, dövlətimizin və dövlətimizin qismində hüquq mühafizə orqanları tərəfindən narkotiklərə və narkomaniyaya qarşı mübarizə tədbirləri həyata keçirilir. Lakin görülən tədbirlərə baxmayaraq, hamınızda məlum olduğu kimi narkomaniya bugün beynəlxalq terrorçuluğun əsas maliyyələşmə mənbələrindən sayılır. İnsanların cəmiyyətinin sağlamlığına, eyni zamanda kriminogen duruma mənfi təsir göstərir. Və bugün dünyada narkosituasiya gündən günə mürəkkəbləşir. Yəni bu nə deməkdir? Yəni narkotiklə əlaqədar olan cinayətlərin və narkomanların sayında artım müşahidə olunur və bu problem çox təsirli olsun ki, ölkəmiz üçün də mənfi təsirsiz ötüşmür, ölkəmiz üçün də bugün aktual olan bir problemdir. Narkomaniya həmsinin insanın o şəxsi, mənəvi, əxlaqi keyfiyyətlərin aşınmasına səbəb olur. Təsəvvür edin ki, indi biz gündəlik olaraq rastlaşırıq bu narkomanlarla. Təsəvvür edin ki, bu insan öz evinin, ailəsinin qızı zinət əşyalarını, öz evinin əşyalarını oğurlayıb o tələb olunan narkotik dozdan əldə edir. Yəni görün bu, yəni nə dərəcədə bu insanda əxlaqi, mənəvi keyfiyyətlər, mənəvi özünə nəzarət nə qədər zəifdir ki, bu yəni bir özünə sahib ola bilmir. Bu gün ölkəmizdə qeydə alınan mülkiyyət əhatə edən cinayətlərin böyük əksəriyyəti məsələn narkoman qrupları tərəfindən tələb olunan narkotik dozdan əldə etmək məqsədi ilə törədilir və narkotik vasitələr, psixotrop maddələr həm insanların həyatına, sağlamlığına zərər vurur, eyni zamanda cəmiyyətdə, ölkəmizdə kriminogen duruma da, yəni yeni-yeni cinayətlərin baş verilməsinə səbəb olmaqla ölkəmizin kriminogen vəziyyətinə də çox ciddi təsir göstərir. Və bu məsələlərin yəni kökündə nə dayanır? Bu proses niyə səngimir? Bu proses niyə azalmır? Niyə narkotiklərlə əlaqədar cinayətlərin sayında, niyə narkomaniya ya xəstəlik olmuş şəxslərin sayında azalma tendensiyaları müşahidə olunmur. Əlbəttə bunun kökündə hər birinizə bildiyi kimi bir maliyyə amili dayanır. Bugün yəni dünyada narkotik hamımızın məlum olduğu kimi və mütəxəssislərin də fikrincə belə bir yanaşmaları var ki, narkotik bugün dünyada neft və silah alverindən sonra ən böyük gəlir gətirən sahədir və məhz bu cinayətkar aksiyadan, yəni narkotik vasitələrin və psixotrop maddələrin qeyri-qanuni dövriyyəsindən bugün milyardlarla dollar gəlir əldə olunur. Və məsələnin digər təhlükəli tərəfi ondan ibarətdir ki, bu əldə olunan gəlirlər aztəminatlı xalqların həyat səviyyəsinin yaxşılaşmasına deyil, bəzi iqtisadi böhrana məruz qalınmış ölkələrin iqtisadi böhrana xilasına deyil, yəni bir sıra sosial aksiyaların həyata keçirilməsinə deyil, bu buradan əldə olunan həmin o cinayətkar aksiyalardan, cinayətkar fəaliyyətdən əldə olunan pullar eyni zamanda dünyada terrorçuluğun maliyyələşməsinə, nüvə bazalarının formalaşmasına, cinayətkar qrupların, müşəkkil dəstələrinin yaranmasına və maliyyələşməsinə sərf olunur. Və məhz bu amil də eyni zamanda dünya üzrə də və ölkəmiz üzrə də narkotikin artımına belə deyək də təsirini göstərmiş olur. Və ikinci bir hal nəyə görə bizim ölkəmizdə də bu məsələ bugün gündəmdədir, bugün artım müşahidə olunur. Bunun səbəbi ondan ibarətdir ki, ölkəmizdə əlbəttə bildiyiniz kimi Azərbaycan Respublikası çox əlverişli bir coğrafi mövqeydə yerləşir və burada yalnız tərkibində narkotik vasitə olan bitkilərin kultivasiyasına imkanlar var. Ölkəmizdə yalnız yəni təbii yolla olan o narkotik vasitələrin istehsalına bugün şərait var. Yəni həmin o xaş-xaş çətənə bitkilərini əkib bezərməklə onlardan narkotik vasitələr əldə edirlər. Bir bu amil öz təsirini göstərmiş olur. Bir də eyni zamanda ölkəmizin yerləşdiyi coğrafi mövqeyi əlbəttə ki,
Bugün narkotik qaçaqmasını həyata keçirən transmilli cinayətkar şəbəkələrin diqqətindən yayınmır. Ölkəmiz idxal, ixrac və tranzit daşınma marşrutu kimi istifadə olunmaqdadır. Əgər əvvəllər konkret olaraq bir neçə marşrut daha aktual idisə, bugün fərqli-fərqli marşrutlardan istifadə olunur. Əlbəttə bununla da əlaqədar daxışlar orqanları tərəfindən adekvat preventiv xarakterli tədbirlər həyata keçirilməkdədir. Bugün həmin ölkəmizə narkotiklərin qaçaqmalçılığını həyata keçirən marşrutlar müntəzəm tərəfimizdən təhlil olunur. Həmin marşrutların qapadılması, orada dayanıqlı əməliyyat mövqelərinin yaradılması istiqamətində zəruri tədbirlər həyata keçiririk. Mehriban Zeynalova, Milli Cəbhə Partiyasının və deputat Razi Nurullayevın təşəbbüsünü yüksək qiymətləndirdiyini bildirərək qeyd edib ki, nəticə əldə edə bilmək üçün doğru mübarizə aparılmalıdır. O faciələri danışa bilərəm, əlaxüsusdə qadınların narkotika aludə olması, hamilə qadınların və yaxud uşaqların dünyaya gəlməsi, genofond barədə, cinayətlər barədə, ailə zəminində zorakılıq və ölüm faktlarının hətta olması, bunları deyə bilərəm. Amma bir məsələyə toxunmaq istəyirəm. Baxın, biz bu günləri Daxili İşlər Nazirliyi tərəfindən çox yaxşı geniş miqyaslı marifləndirmə işləri aparılır, görüşlər keçirir, məlumatlıq səviyyəsini artırır. Amma mən hərdən deyirəm ki, bax biz yığıldıq dedik, narkotika yox deyirik. Bax bu yoxla biz onları uzaqlaşdırırıq, uzaqlaşdırmırıq. Bu baxımdan mən düşünürəm ki, bu cür görüşlər, yığcam görüşlərin əhəmiyyəti ondadır ki, biz o mesajları düşünək, oturaq fikirləşək, hansı sözlər təsirli olacaq. Yəni bir dənə yox deməklə təbii ki, biz də anlayırıq, hamı başa düşür, hansısa təsirə malik olmayacaq. Demək, onda bu görüşlər əhəmiyyətlidir, mübarizə, cinayət təqibi əhəmiyyətlidir, çox işlər görülür, bunu danmaq olmaz. Amma bizim artıq o vaxtımızdır ki, oturaq fikirləşək ki, hansı düzgün mesajlar seçmək, hansı əhəmiyyətli fikirləri ifadə etmək ki, bu fikirlər qarşıda oturana təsir eləsin. O anlasın ki, bu narkotiki qəbul edəndə onu anlamaq iqtidarı yoxdur. Amma ən azı digərləri artıq buna doğru getməyin belə deyək, adımında saxlaya bilərik. Şəmsəddin Əliyev çıxışında narkomaniya ilə mübarizədə dini komitə Qafqaz Müsəlmanlar İdarəsi dindarlar kənarda qalmamalıdır deyə bildirib. Quran buyurur, vətənim, mənim ümmətimin ağlını çaşdıran hər bir şey haramdır. Sərxoşkən namaza durma. Bax, bu narkotik maddə də ağlı çaşdıran, bihuş edən, adamı sərxoş edən bir Quran tərəfindən İslamın qəbul etmədiyi, küfr sandığı bir işdir. Niyə bizim ruhanilərimiz, dini komitəni bu istiqamətdə bir tədbir həyata keçirilir? Hüzurə gəlmişik, üzülsəm, heç biri Allah günahından keçirmənim, o Fatihənin qayəsini bilmir. Fatihə, Fatihə, salavat, salavat. Salavat, sabah bir iş görmək mənasını verir. Sabah bir iş dindarlarımız görməlidir. Orada deməlidir. Ay bizim dini dindaşlarımız, ay bizim dindaşlarımız, ay namaz qılanlarımız, ay bizim möminlərimiz, bundan uzaq durun. Bu insan ağlı çaşdıran bir şeydir. Siz bunu qəbul edəndən sonra hərəkətlərinizi ölçüb biçə bilmirsiniz. İctimaiyyətə zid münasibətdən davranırsınız. Cinayət törədirsiniz, oğurluq edirsiniz, qulluq edirsiniz, soğunçuluq edirsiniz. Bizim dini komitənin və Qafqaz Müsəlmanları Ruhani İdarəsinin bu istiqamət mövqeyi sıfırdır. Razi Nurullayev qeyd edib ki, narkotik vasitələrin satışı ilə məşğul olan insanların aşkara çıxarılması üçün mükafatlandırılma olmalıdır. Bunlar var, az miqdardadır, amma bununla bağlı ümumiyyətlə dövlət büdcəsindən vəsait kifayət qədər ayrılsa və kim bu hər hansı bir satış mərkəzini aşkar edərsə, məlumat verərsə, qoyana müəyyən qədər belə kifayət qədər yaxşı bir məbləğ ödənilsin. Mənə belə gəlir ki, bəzən kiçik bir məlumat verən, məsələn, çox kiçik bir məlumat görünə bilər. Bəzən o kiçik məlumat ilə böyük məlumat aparır ki, böyük bir, bəlkə də minlik bir şəbəkəni aşkar etməyə müvəffəq olursa. Məktəblərdə təbii ki,
çok ciddi maarifləndirmə aparılmalıdır. Məktəbdə narkotikdən danışmağa qadağa qoyulmamalıdır. Tədris proqramına salınmalıdır. Bu tədris proqramında olmalıdır və o göstərilməlidir uşaqlara ki, bu zəhərdir, bu ölümdür, bu insanların nə qədər həyatını məhv edir. Hərbiçilərdə bu testləşdirmə aparılacaq. Tutaq ki, sən bilmirsən hərbiçidir. Ümumiyyətlə, mən bəzən insanları görmüşəm, narkoman çıxır, mən ona neçə il oturub durmuşam. Çox normal bir insan idi. Ta ki, o insanlar o zamana bilinmir ki, artık o özünü idare edebilmir, artık o da alüdeçisi olur ki, artık belli, artık o belədə bitmiş bir insana çevrilir. Ona qədər sən bir neçə yıl ona bilməzsən ki, narkomandır və kimdir. Çox normal işinə də gedir və vəzifə də daşıyır. Ona görə də birinci növbədə vəzifəli şəxslər arasında bu test keçirilməlidir. Mən bugün QHT-lərə çox inanıram. Çox inanıram. Amma mən düşünmürəm ki, bugün QHT-lərin onu etmək imkanları var. Çünki bugün QHT-lər doğrudan da vətəndaş cəmiyyəti öldürülür, məhv edilir. Vətəndaş cəmiyyətini diriltmək lazımdır. Vətəndaş cəmiyyətini diriltmək üçün vətəndaş cəmiyyətinə vəsait vermək lazımdır. Bugün vətəndaş cəmiyyəti dilənçiliyi ilə məşğuldur. Dilənir. Niyə dilənməlidir? Dünyada elə bir şey yoxdur. Vətəndaş cəmiyyətinin fondu yoxdursa, pulu yoxdursa, hansı fəaliyyətə göstərəcək? Sosial işçilərlə bağlı da demək istəyirəm. Mənə ümumiyyətlə bu çox gözəl bir təşəbbüsdür. Azərbaycanın bir çox universitetlərində sosial işçi fakültələri də yaradılıb və bu həm tiblə bağlı, zərərli vərdişlərlə bağlı, uşaqlarla bağlı, ailə münasibətləri ilə bağlı sosial işçilərin hər bir ailəyə təmin olunması, bir sosial işçi məsələn deyək ki 50 ailəyə tərkib oluna bilər. Azərbaycanın hər hansı bir regionuna gedirsiniz, eləmi? Bir restoranında yemək yediniz. Sonra düşünürsən ki, neyiniyim? Düşünürsən ki, buradayım, yeri gidin başqa bir restorana. O restoranda oturursan, deyirsən, gecəni qalacaq, indi gidin başqa bir restorana. Hara gidəcəksən? Başqa nə var? Nə ilə başını qata bilərsən? Yoxdur. Ümumiyyətlə, Azərbaycanın regionlarında, Bakıdan başqa, Azərbaycanın regionlarında insanların asuda vaxtının təşkili üçün, əylənməsi üçün, vaxtını xoş keçirməsi üçün, pulunu təşkil üçün də yoxdur. Emil Məqalov çıxışında narkotik istifadəçilərinin sayında artımın əsas səbəblərindən danışıb. Ümumiyyətlə, niyə narkoman oldu araşdırmamız yoxdur. SSZ-ə lazımdır və maliyyəmiz də yoxdur ki, onu araşdıraq. Amma biz araşdırmışıq, biz sadəcə rəsmi qurumlar deyilik. Artım məsələsi, bayaq Bəxtiyar müəllim də qeyd elədi, artım məsələsi həm onlayn məsələdir, həm də əvvəlki narkotiklərlə indiki narkotiklər arasında fərq var. Əvvəlki narkotiki, məsələn, damara vırmaq üçün 3-4 əşya lazım olurdu, kimyavi maddə lazım olurdu, onların dördündən biri olmayanda onu vırmaq olmurdu. İndiki narkotikə, yəni bu amfetamin, metamfetamin eldirində patır şişə deyilən narkotikə heç nə lazım deyil. Satış məsələsində problem, Bəxtiyar müəllim təsdiqləyər, 70% həmən narkomanın özüdür satan. Kiçik miqdarlarda satan narkomanların özüdür. Niyə? Çünki bayaq Razi müəllim də qeyd elədi, normal adamdır, amma narkomandır. O vaxta kimi normaldır ki, onun narkotiki var. O bir dozası qalxdıqdan sonra və günə məsələn 300 manat tapa bilməyəndən sonra olur, belə deyim də, el arasında deyilən bomş. Və hamı bilir ki, artıq o narkomanda, ondan dilənir, bundan dilənir, çünki dozası qalxıb. Malizə məsələlərində yer yoxdur, malizə ümumiyyətlə keyfiyyətsizdir. Rafiq Daşdəmirli çıxış edərək bildirib ki, narkotikin yayılmasında məqsəd genofondumuzu, milli ailə dəyərlərimizi, millətimizi məhv etməkdir. Biz son vaxtlar çox söylənilir ki, patı deyilən bir şey çıxıb, nə bilim, bilmirəm nədir, və onu qadınlara deyirlər ki, arıqlamaq üçün daha gedin bunu alayım. Bunun qarşısını almaq lazımdır. Niyə məhz qadınlara? Bizim millətin kökünü kəsmək istəyirlər. Çünki doğrudan şahadan kəsilir. Bəli. Bizim millətin kökünü kəsmək istəyirlər. Bizim milləti zəiflətmək istəyirlər. Demək, böyük dövlətlərin marağı var ki, Azərbaycanın güclü dövlətini gücləşdirirlər. Bax, söhbət bundan gedir. Milli Cəbhə Partiyasının sədr müavini, hüquqşünas Vüqar Dadaşov bildirib ki, bugün narkomanlarla bağlı tibbi məcburi tədbirlər icra olunmur. Yəni, bu nə üçün tətbiq olunmur da? Məsələ bilirsiniz nədir? Çünki onu həyata keçirən müəssisələrimiz yoxdur. Onu təmin edən müəssisələrimiz yoxdur. Yəni, bu məsələ ilə təkcə maarifləndirmə yox. Mən həmişə demişəm, biz də valideyn idi, hamımız deyirik.
Bilirsiniz, adıca mənim uşağım idmanla məşğuldur. Biz bunlara biraz geniş baxmalıyıq. Uşaqları küsərdən yığıb, nəyinə məşğul eləmək lazımdır. Həmən o uşaqlı problemin də özəyi ondadır. Bəli, bütün Respublika ərazisində idman kompleksdə olimpiya kompleksləri tikilir. Ancaq onlardan istifadəsiz qeyd etdiniz. Hamısı pulludur. Bugün mən uşağı göndərirəm Moskara deyək ki, idmana mən ona hökmən pul ödəyirəm. Sonra yarışa gedir, mən yenə də yarış üçün pul ödəyirəm. Yəni, məcbur axırda mən deyək ki, müəyyən yerlərdə işləyirəm, onu ödəyə bilən. Başqa valideyn məcbur olur, çıxardır, onu salır küçəyə. Yəni, məsələ həqiqətən kompleksəli olmalıdır.